Dövlət sərhədi istiqamətində mövqelərimiz atəşə tutulub. 22 -si sentyabrın 22-si 23 saat 23:45-dən sentyabrın 23-cü saat 08:30-adək Ermənistan silahlı qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuzqala rayonunun Çınarlı, Basarkəçər rayonunun Yuxarı Şorça, Günəşli və Zərkənd yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərlərimdən ordumuzun Tovuz rayonundan Koxənäbi, Kəlbəcər rayonunun, Kəlbəcə rayonunun keşdək və barmaq bina Daşkəsən rayonundan Təzəkənd yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşətdi. Azərbaycan ordusunun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb məlumatı Müdafiə Nazirliyi yaydı.